Salam, Bakı Modern Məktəbinin tarix müəllimi Hamlet Əliyev. Əziz şagirdlər, ötən dərsimizdə biz Səfəvilər dövlətinin vahid mərkəzləşdirilmiş Azərbaycan dövlətinin yaradılması uğrunda mübarizənin birinci mərhələsi ilə tanış olduq. Biz sizinlə kiçik yaşlı Şeyx İsmailın Qızılbaş əmirləri ilə birlikdə parçalanmış Azərbaycanı birləşdirmək üçün mübarizəsindən danışdıq. Onun Şirvanşahlarla, Alqoyunlarla və Şeybanilərlə müharibəsindən danışdıq. Və sonda Səfəvilərin dinc münasibətlər, diplomatik əlaqələr qurduğu Osmanlı dövləti ilə birdən-birə düşmən mövqeyinə keçməsinə gəldik çıxdıq. Axı nə baş verdi? Nə üçün dostluq münasibətləri quran bu iki dövlət düşmən mövqeyinə keçdi? Bunların səbəbi nə idi? Məhz bu suallara cavab vermək üçün biz sizinlə bu dövrün hadisələrini bir daha yada salaraq araşdıracaq. Azərbaycanda baş verən hərbi siyasi dəyişiklikləri Avropada diqqətlə izləyirdilər. Səfəvilərin uğurlarından xəbərdar olan Avropa diplomatiyası Şah İsmailla hələ hakimiyyət başına keçməzdən əvvəl əlaqələr yaratmışdı. Avropa diplomatiyası, xüsusilə də Papa nümayəndələri Almaniya, Fransa, İspaniya, Portuqaliya və s. dövlətlərin krallıqlarına məktublar yazaraq Şah İsmailın hərbi uğurlarını Allahın xristiyan dünyası üçün yaratdığı fürsət adlandırmışdı. Avropa dövlətləri iki türk dövləti arasında nifaq yaratmaq və daima onların arasında düşmənçilik münasibətləri qurmağa çalışırdılar. Təəssüflər olsun ki, nə Osmanlı, nə də Səfəvi dövləti bunun qarşısını almaq üçün heç bir tədbirlər görmədilər. Əksinə, fitnəyə gedərək bir-birlərinə qarşı ərazi iddiaları irəli sürür və İslam dünyasında ağalıq uğrunda mübarizəyə başladılar. Səfəvilər dövlətinin getdikcə güclənməsi Osmanlı dövlətini narahat etməyə başladı. Bu, xüsusilə də Osmanlı dövlətində hakimiyyətə Sultan I. Səlimin gəlməsindən sonra baş verdi. Sultan I. Səlim bütün diqqətini şərq sərhədlərinə yönətdi və Səfəvilər dövlətinə qarşı müharibə hazırlıqlarına başladı. Hər iki dövlət, həm Səfəvilər, həm də Osmanlılar Şərqi Anadolu torpaqlarına iddialı idi. Bu zaman Şah İsmail, babası Ağqoyunlu dövlətinin banisi Uzun Həsən kimi Avropa dövlətləri ilə əlaqələri genişləndirir və qərbdən odlu silahlar və artilleri mütəxəssisləri gətirilməsinə çalışırdı. Lakin yaranmış bu vəziyyətdən fürsət kimi qiymətləndirən Avropa diplomatları həmişəki kimi öz mənafeləri üçün istifadə etdilər. Portuqaliya ilə əlaqələr yaradılaraq İran körfəzi vasitəsilə Avropadan artilleriya alınmasına cəhd edildi. Portuqaliya isə bunu fürsət bilib Hörmüz boğazını ələ keçirərək Səfəvilərin Hind okeanına çıxışını bağladı. Bütün bunlar qərb diplomatiyasının iki türk dövlətini toqquşdurmaqla hər ikisini zəiflədib və özlərinin şərqdə möhkəmlənmək kimi ənənəvi siyasətlərini davam etdirdiyini sübut edirdi. Nəhayət, 1514-cü ildə 200 illik tarixə malik olan Səfəvi-Osmanlı müharibələri başladı. Müharibənin ilk mərhələsi 1514-1555-ci illəri əhatə edir. Osmanlı Sultanı 1. Səlim ilə Səfəvi Şahı 1. İsmail arasında qarşılaşma indiki Cənubi Azərbaycanın Maku şəhəri yaxınlığında Çaldıran düzündə baş verdi. Döyüşün taleyini qızılbaşlarda olmayan Osmanlı topxanası həll etdi. Mənbələrin məlumatına görə döyüş ərəfəsində qızılbaş əmirləri bir araya gələrək gecə ikən Osmanlılar üzərinə hücuma keçməyi təklif edirlər. Bununla onlar Osmanlı topxanasının qarşısını alar və Osmanlılar döyüş mövqeyi alana qədər məsələni həll etmək istəyirdilər. Lakin qüruruna bunları sığışdırmayan Şah İsmail onlara belə bir cavab verdi. Mən karvanbasar qulduru deyiləm. Qoy Allahın bildiyi kimi olsun. Döyüşdə şəxsən iştirak edən Şah İsmail Osmanlı pəhləvanı Əli bəy Məlqüçoğlu ilə təkbətək döyüşdə onu qılıncdan kesirdi. Lakin güclü artilleriya atəşi altında pərən-pərən salınan qızılbaş ordusu məqlubiyyətə uğradı. Yaralanmış Şah İsmail ordusunun salamat qalan hissəsi ilə ölkənin içərilərinə çəkildi. Başqa bir rəvayətə görə döyüşün girişində Şah İsmail Osmanlı toplarının zəncirlərini qılınc zərbəsi ilə qırır. Sonralar Sultan Səlim
Şah İsmayıla məktub yazaraq ondan həmin qılıncı istəyir. Şah İsmayıl sultanın bu xahişini nəzərə alaraq həmin qılıncı sultana göndərir. Sultan Səlim qılıncla topların zəncirlərin birinə zərbə endirir. Lakin zəncir qırılmır və Şah İsmayıla yenidən məktub yazır. Sən doğru etmədin, həmin qılıncı mənə göndərmədin. Şah İsmayıl cavab məktubu yazır. Qılınc həmin qılıncdır, qol isə o qol deyil. Onu da qeyd etmək istərdim ki, bütün bu yazışmalarda nədənsə Sultan Səlim Şah İsmayıla məktubu fars dilində yazırdı. Şah İsmayıl isə həmişə Azərbaycan dilində cavab yazırdı. Çaldıran döyüşündə qələbə qazanan Sultan Səlim Səfəvilərin paytaxtı Təbrizi ələ keçirdi. Lakin Şah İsmayılın hücumundan ehtiyat edib tez bir zamanda şəhəri tərk etdi. Çaldıran döyüşü Türk dünyasının ümumi faciəsidir. Avropa diplomatiyasının isə böyük bir qələbəsidir. Bu vuruşmanın nəticəsində Səfəvilər Şərqi Anadolu və Şimali İraqı itirdilər. Məqlubiyyəti qüruruna sığışdırmayan Şah İsmayıl bir daha döyüşə girmədi və həyatı boyu bu məqlubiyyətin qardaş qırğının qarşısını ala bilməməsinin əzabını çəkdi. 1524-cü ildə Şah İsmayıl xəstələnir və vəfat edir. Onun vəsiyyəti isə belə olur. Babalarımızdan bizə üz yadigar qalmışdır. Dilimiz, qeyrətimiz və vətənimiz. Yaxşı nə başlamışıqsa, davam edin. Səhvlərimizi təkrar etməyin. Şah İsmayıl Xətai Azərbaycan tarixində qüdrətli hökmdar, böyük dövlət xadimi, incə ruhlu şair olaraq qalmışdır. Təsadüfi deyil ki, bugün Azərbaycan Respublikasının ən yüksək hərbi mükafatı məhz Şah İsmayıl ordenidir. Şah İsmayıldan sonra Səfəvilər dövlətində hakimiyyətə onun oğlu Şah I Təhmasib çıxdı. Yeni Şahın kiçik yaşlı olmasından istifadə edən bəzi qızılbaş əmirləri mərkəzi hakimiyyətə qarşı çıxışlar etməyə başladılar. Və təbii ki, belə bir vəziyyətin yaranması Osmanlı dövləti üçün də fürsət yaratdı. Sultan Süleyman Qanuninin dövründə Osmanlı dövləti Azərbaycana 4 dəfə yürüş təşkil etdi. İlk üç yürüş zamanı güclü müqavimətə rast gəlməyən Sultan Süleyman Səfəvilərin paytaxtı Təbrizi ələ keçirdi. Lakin hər dəfə də aclıq və səfalətə məruz qalan Osmanlılar Azərbaycanda möhkəmlənə bilməyib geri çəkildilər. Bütün bunlara səbəb vardı. Belə ki, Şah I Təhmasib Osmanlı yürüşlərinin qarşısını almaq üçün əvvəlcədən tədbirlər görürdü. Osmanlıların əlinə keçməsin deyə ot alaf, malqara, yollar, bulaqlar məhv edilir. Şah I Təhmasib eyni zamanda dövlətin əsas ürəyini təşkil edən paytaxt şəhərini də dəyişdi. Osmanlı sərhədlərindən daha uzaq məsafəyə, şərqə doğru, Qəzvin şəhərinə köçürdü. Osmanlılarla əlaqə saxlayan bir sıra əmirlər itaətə alındı. Şah I Təhmasib ordusunu da yenidən təşkil etdi. 1552-ci ildə o Səfəvilərin müharibə zamanı apardıqları müdafiə taktikasından hücum taktikasına keçir. Səfəvi-Osmanlı müharibəsi tarixində ilk dəfə Səfəvilər geniş miqyaslı hücuma keçirlər. Osmanlı torpaqlarına daxil olan qızılbaşlar xeyli qənimətlə geri döndülər. Buna cavab olaraq Sultan Süleyman Azərbaycana 4-cü dəfə yürüş edir. O Naxçıvanı ələ keçirir. Lakin ərzaqa olan ciddi ehtiyacı Osmanlıların geri çəkilməsinə səbəb olur. Osmanlı qüvvələrini təqib edən Şah I Təhmasib onların ərazisinə daxil oldu və böyük bir qüvvəni məhv etdi. Bu zaman Osmanlı dövlətindən vassal asılında olan Kırım xanlığı da Şirvan ərazisinə yürüşlər edirdi. Lakin bütün bu cəhdlərə baxmayaraq Səfəvilərin hərbi qüvvələri Osmanlı qüvvələrini darmadağın edərək ölkədən çıxarıldı. Sultan Süleyman və Şah I Təhmasib arasında 1555-ci ilin mayın 29-unda Amasiyada ilk Səfəvi-Osmanlı sülh müqaviləsi imzalandı. Sülhün şərtlərinə görə Şərqi Gürcüstan Səfəvilərə, Qərbi Gürcüstan Osmanlılara verildi. Bununla da Səfəvi-Osmanlı müharibələrinin birinci mərhələsi başa çatdı. Hələ Səfəvi-Osmanlı müharibəsinin gelişində Şah I Təhmasib atasının Azərbaycan torpaqlarının vahid mərkəzləşmiş dövlət şəklində birləşdirilməsi uğrunda mübarizəsini davam etdirirdi. Bu zaman Səfəvilər dövlətindən aslı halda olan Şirvanşahlar dövlətində hərc məclik hökm sürürdü. Bir sıra əyanlar mərkəzi hakimiyyətə qarşı çıxışlar edirdi.
1538-ci ildə Şah Təhmasib Şirvandakı qarışıqlıqdan istifadə edərək ora qoşun çıxarır. Şirvanşahın qüvvələri məğlub edildi. Şirvanşah Şahrux ələ keçirilərək Təbrizə aparıldı və gizli şəkildə edam olundu. Beləliklə, Azərbaycan tarixində mövcud olmuş ən uzun ömürlü feodal dövləti Şirvanşahlar süqut etdi. Şirvan ərazisi Səfəvilər dövlətinin bəylərbəyliyinə çevrildi. İlk bəylərbəy Şah Təhmasib bura öz qardaşı Əlqas Mirzəni təyin etdi. Şirvanşahların süqutundan sonra Səfəvilərin hədəfində əsas yeri Şəki hakimliyi almışdır. Hələ 14-cü əsrdə yaranmış Şəki hakimliyi müxtəlif dövrlərdə yarım müstəqil hakimiyyətə malik olmuşdu. Ayrı-ayrı vaxtlarda isə Şirvanşahlar dövlətindən asılı olmuşdu. Şirvan hadisələri zamanı Şəki hakimliyi Şirvanşahları müdafiə etdi. Bu səbəbdən Şah 1-ci Təhmasib 1551-ci ildə Şəkiyə qoşun yeritdi. Şəki hakimi Dərviş Məhəmmədin gələrsən görəsən qalasındakı müqaməti qırıldı və Şəki hakimliyi ələ keçirilərək ləğv edildi. Şəki vilayəti Səfəvilərin tərkibinə birləşdirildi. Şəki hakimliyinin ləğv edilməsi ilə Azərbaycan torpaqlarının vahid mərkəzləşdirilmiş dövlətdə birləşdirilməsi prosesi başa çatdı. Azərbaycan tarixində ilk dəfə olaraq bütün tarixi torpaqlar vahid bir dövlətin tərkibində birləşdirildi. Uzun ömürlü mərkəzləşdirilmiş Azərbaycan dövlətinin qurulması bütün bölgələrin iqtisadi, mədəni əlaqələrin yenidən canlanmasına müsbət təsir göstərdi. Şah 1-ci İsmailın daxili siyasətinin əsas istiqamətlərindən biri mərkəzləşdirilmiş Azərbaycan dövlətini yaratmaq idi. Mənbələrdə Qızılbaş və Səfəvilər dövləti kimi tanınan mərkəzləşdirilmiş Azərbaycan dövləti qeyri-məhdud hakimiyyətə malik Şah tərəfindən idarə olunurdu. Şahın yanında məsləhətçi orqan, Ali Məclis fəaliyyət göstərirdi. Dövlət də Şahdan sonra ikinci vəzifəli şəxs vəkil sayılırdı. Şahın dünyəvi və dini işlərdə tam hüquqlu müavini sayılan vəkil vəzifəsinə ilk dəfə olaraq Şah İsmailın tərbiyyətçisi Hüseyin bəy Şamlı təyin edilmişdir. Hərbi qüvvələrin əsasını Azərbaycan türklərindən ibarət Çərik adlanan qoşun növü təşkil edirdi. Çərikə qorçubaşı başçılıq edirdi. Maliyyə işlərini vəzir, dini işləri isə sədir əzəm idarə edirdi. Şəriət əsasında aparılan məhkəmə işlərinə qazı baxırdı. Dövlət inzibati cəhətdən bəylərbəyliklərə, bəylərbəyliklər isə mahallara bölünürdü. 16-cı əsrin birinci yarısında Səfəvilər dövlətinin tərkibində Azərbaycan 3 bəylərbəylikdən ibarət olmuşdur. Mərkəzi Gəncə şəhəri olan Qarabağ bəylərbəyliyi, mərkəzi Şamaxı şəhəri olan Şirvan bəylərbəyliyi və mərkəzi Təbriz şəhəri olan Cənub torpaqları. Mahalları bəylərbəylər tərəfindən təyin edilən naiblər idarə edirdilər. Kəndlərə kəndxuda, şəhərlərə isə kələntər başçılıq edirdi. Kələntərə tabi olan darğa şəhərlərdə asayişin qorunmasına cavabdeh idi. Səfəvilər dövləti zamanı torpaq mülkiyyət formalarında ciddi dəyişiklik baş verməmişdir. Dövlət torpaqları divan, şax ailəsinə məxsus xas, feodalların şəxsi torpaqları mülk, dini torpaqlar vəqif, kəndlilərə aid torpaqlar icma, Səfəvi şaxları sadəcə soyurqal torpaqları əvəzinə dövlətə xidmət müqabilində tiyul verirdilər. Şərti mülk sayılan tiyul ancaq şahın xüsusi icazəsi ilə irsən keçə bilərdi. Vergi sistemi isə demək olar ki, olduğu kimi qalmışdır. Beləliklə, bugünkü dərsimizdə biz vahid mərkəzləşdirilmiş Azərbaycan dövlətinin yaradılması haqqında, onun inkişafı haqqında, onun qüvvətlənməsi və hansı nəticələrə gətirib çıxarılması haqqında söhbət açdıq. Diqqətinizə görə təşəkkür edirəm.